Bu dünya nərdivandı, qalxanda mehribandı, enəndə nə yamandı. Görüşdük pillələrdə, yolun yarısında biz. O qalxırdı bu dəmdə, mən enirdim xəbərsiz. Onu arzularına qaldırırdı nərdivan, məni xatirələrə indirirdi bu zaman. Birimiz gün çıxana, birimiz gün batana. Qalxa bilməzdim daha, nə o güc, nə o taqət. O da enə bilməzdi. Haqlı-haqsız vermişdi öz hökmünü təbiət. Gərək ya düşməyəydi bu görüş heç araya, ya o əvvəl gələydi, ya mən sonra dünyaya. 1931-ci il fevral ayının 18-də Qazax rayonunun Poylu qəsəbəsində dünyaya gələn həzin ruhlu sevgi şairi Nərman Həsənzadənin yolu kəndlərindən Gəncəyə, sonra Bakıya, Moskvaya qədər uzanır. Tələbəlik yoxsulluğunu yamaqlarında gizlədiyi köhnə pencəyi, daşa dəyən ilk məhəbbəti, heç kimə arzu etmədiyi sevincləri, almağa pulu olmadığı qəzetlərdə çap olunan şiirlərinin qüruru, qazandığı ömür həmdəmi və onu hisslərin, duyğuların şairinə çevirə biləcək daha neçə səbəblərlə qarşılayır, yola salır illərini. Hərbi xidmətdən qayıtdıqdan sonra onu sevgi şairi edən xanımla ailə həyatı qurur. Xoşbəxt idilər, pulsuzluğu, evsizliyi dərd etməyəcək qədər. Qadın istisi köhnə evlərini elə bəzəkli edirdi ki, gülüş, xoşbəxtlik, körpə səsi, sevgi ilə qarşılanma, hörmətlə yola salınma, qarşılıqlı anlaşma və mükəmməl ailə həyatı idi bu kiçik evin ən böyük səadəti. Amma tezliklə bu günlər ən əziz xatirələrinə çevrilir. Ən dəyərli qadınlarımı 50 yaşlarında itirdim, deyir şair. Anamı, bacımı, sonra isə Saramı. Qadınsız həyat yasxınıdır. Bir ana bəndiymiş bu əbədiyyət. Anamı əlimdən alan təbiət, gözü götürmədi, aldı səni. Onun ən təsirli məhəbbət şiirləri tənhalıqdan doğdu. Uzun gecələrdə, solğun sabahlarda, birlikdə keçdikləri küçələrdə, baxdığı hər yerdə gözünə həyat yoldaşının gülər baxışları sataşanda anladı. Ən böyük səadəti onu ömürlük tənha qoymuşdu. Mənə üfüq boyda geniş səmanı, göydə bulutları, yerdə dumanı, dənizdə dalğanı sən bağışladın, bu hüsnü mənanı sən bağışladın. Saraya bənzərini tapmadı, heç axtarmadı da. Onun xatirələrinə sığınıb, yaş üstünə yaş gətirdi. Onsuz keçən hər il onsuzluqdan daha çox acı çəkdi. Misralara köçürdü əbədi məhəbbətini. Cığır açdı Sarasının məzarına gedən ot basmış yollarda. Bir şair ömrünü yaşatmaq üçün bir qadın ömrünü girov qoyan, şair ruhunu uşaq tək əzizləyən, yeni şiirlərinin ilk oxuyucusu olan ömür yoldaşının yoxluğu ilə Nəriman Həsənzadə heç zaman barışmadı, onun yoxluğunu heç zaman qəbullanmadı. Onunla bərabər öz ömrünü də xatirələrə köçürdü. Real həyatdan uzaq, yuxularda, xəyallarda, birlikdə ola biləcəyi yerlərdə yaşadı qalan ömrünü. Əsil sevgi şairi kimi. Doğum günün mübarək, sevgidən yaranan, sədaqət qoxan şiirlərin şairi. Maya İmran, ATV Səhər.